Həqiqətən biz fərqli Azərbaycan gördük deyə, deyəndə həm də onun nəzərdə tuturam ki, Azərbaycan prokurorluğu baş vermiş bütün cinayətlərin hər biri ilə bağlı ayrıca cinayət işləri qaldırıb və bu o deməkdir ki, biz Qarabağda yaşayan erməniləri cinayətkar saymırıq. Biz onları nə məhf eləmək niyyətimiz yoxdur. Biz onları heç kimi qırmaq niyyətimiz yoxdur. Əvvəlcədən biz bunu demişdik və deyirik də biz öz insanpərver və humanizm prinsiplərimizə sadiq olduğumuzu hər zaman göstərmişik və informasiya müharibəsində də Əlbəttə, emosiyalara qapılırıq, müəyyən çağırışlar və s. amma çox ehtiyatlı olmalıyıq, çünki elə informasiya müharibəsinin həm də alətlərindən bir odur ki, sözün ucundan tutub uzuduğa getmək və istədiyin rəyi yaratmaq. E, böyük hədəflərimiz var və bu böyük hədəflərimiz burada söylənəndə birinci elmin, iqtisadiyyatın, siyasətin mükəmməl olması lazımdır. Bütün onlardan sonra artıq digər məsələlər gəlir. Və bu mənada da biz bu illər ərzində doğru yol seçdiyimizin şahidi olduq. Bu gün Azərbaycan ordusu, Azərbaycan dövləti, Azərbaycan iqtisadiyyatı, Azərbaycan cəmiyyətində bir bütövlük, vahidlik varsa, demə bu illərlə qurulub və biz onun bu gün nəticələrini görürük. Qarşıda böyük işlərimiz var və əlbəttə ki, çox fərqli, savadlı, təhsilli və çox dildə danışmağı bacarmalıyıq. İnformasiya müharibəsinin dili budur.